Dostlar salam. Deməli mən bu videoda belə bir fiqur ədəd əlaqələri ilə bağlı sualın izahını vermiş olacağam. Bu eyni zamanda dövlət qulluğu üzrə qəbula düşmüş sual formasıdır. Yəni eyni qaydada yolu birə-bir eynidir. Burada deməli biz cəmlərə baxa bilərik. Məsələn, buranın cəmi neçə eləyir, buranın cəmi neçə eləyir. Bu təbii ki, bu sualda alınmayacaq. Məsələn, 3 ilə 4, 6, 8 yanaşmasına baxa bilərik və yaxud 3 ilə 6-nı 4 ilə 8-i qruplaşdıra bilərəm. Bir də ki, bu çarpaz formada. Bax 4 ilə 6, 3 ilə 8. 4 ilə 6, 3 ilə 8 desəm, mən çoxlarınız yəqin ki, bu yolu görə bildi. Yəni hasillər bir-birinə bərabərdir. Burada da baxın hələ 7-ni 8-ə vuraram 56, 14-ü 4-ə vuraram 56. 1-i 1-ə vuranda 1, 1-i 1-ə vuranda 1. 6 dəfə 6 36 eləyirsə, deməli mən sual işarəsi yerinə 9 yazmalıyam ki, 9-u 4-ə vuranda 36 eləsin. Deməli sualımızın doğru cavabı C variantı olur. Bu sualı da təbii ki, özünüz deməli mesaj bölməsinə yaza bilərsiniz. Yəni rəylərə yaza bilərsiniz sualın cavabını.